Tətil məzuniyyət mövsümünə start verildi. Sosial şəbəkə hesablarında paylaşılan bir-birindən göstərişli, rəngarəng səyahət görüntüləri göz qamaşdırır. Kimi təbiət qoynuna tutaraq aktiv istirahəti seçir, kimi də ulduzlarının sayı hesaba gəlməyən otellərdəki komfortu. Bəs səyahətin hansı daha sərfəldir? Fərdi qaydada yoxsa turizm şirkətlərinin təklif etdiyi turlarla? Müxtəlif istiqamətlərdə səyahətlər təşkil edən şirkətlərdə qiymətlər münasibdirmi? Ətraflı süjetdə. Yay deyəndə insanların ilk ağlına gələn məzuniyyət, istirahət olur. Tətil günlərini xoş keçirmək istəyənlər xarici ölkələrlə yanaşı bölgələrimizə də üz tuturlar. Fərdi qaydada səyahətə çıxanlar da var, turizm şirkətlərinə müraciət edənlər də. Xarici ölkələrə gedəndə biraz baha gəlir açığı, xüsusilə tələbələr üçün çətindir. Amma ölkə daxili qiymətlər normaldır. Məsələn, keçən dəfə biri çıxdı qabağıma, 37-40 manat arası bir məbləğ idi və bu düşünürəm ki, bir neçə günlük bu gözəl bir məbləğdir. Məncə sərfəlidir, çünki bir neçə yerə aparır. Yəni, belə baxanda yəni, tək başına o yolu geçsəm mən, daha çox xərcim çıxar. Ona görə məncə sərfəlidir, turlar məncə yaxşıdır. Neçə manata görmüşsən qiymətlərini? Özün, ən aşağısı 20 manatdır, 20 manata görmüşəm, Azərbaycan daxili. Yəni sərf eləyir. Çünki sənin bilmədiyin yerlər, elə yerlər var ki, məsələn, mən həmin rayona geçsəm, o yerlər mənim gözümdən qaçar, yəni bilmərəm, gedmərəm. Amma onlar əsas yerləri bilirlər və aparırlar bizi ora. Turlar barəsində ətraflı məlumat almaq üçün turizm şirkətlərindən birinə baş çəkdik. Burada bizə bildirildi ki, son illər bölgələrə səfər eləyənlər arasında yerli turistlərlə yanaşı əcnəbilər də var. Xüsusilə Şuşaya maraq böyükdür. Bölgələrə kifayət qədər səyahət edən sərnişinlərimiz var. Daha çox yaxın rayonlara səyahət edirlər. Məsələn, Quba, Qusar, Qəbələ, Şamaxı. Eyni zamanda uzaq bölgələrə də səfər edənlərin sayı kifayət qədər çoxdur. Turun daxilin tərkibindən asılı olaraq ekskursiya daxil, avtobus, bələdçi, gəzintilər daxil olmaqla turlar başlayır 30-35 manat arası bir günlük getmək, qayıtmaq və gəzintilər daxil olmaqla burada. Bölgələrə görə qiymətlər dəyişir təbii olaraq. Bunun günorta və şam yeməyə daxil olmaqla qiymətləri isə daha fərqli olur. Məsələ ilə bağlı Dövlət Turizm Agentliyinə də müraciət elədik. Qurumdan bildirildi ki, ölkə daxili səyahət edənlərin sayında əhəmiyyətli artım müşahidə olunur. Yay mövsümü Azərbaycanda turizm mövsümü hesab olunduğundan yay aylarında ölkə daxili turistik səfərlərin sayı artır. Ümumiyyətlə, bayram və istirahət günlərində bölgələr üzrə daxili turistik səfərlərin sayında artım müşahidə olunur. Daxili turizm hazırda ənənəvi 4 turizm dəhlizi üzrə fokuslanıb. Bakı Şimal, Bakı Şimal-Qərb, Bakı Qərb, Bakı Cənub turizm dəhlizləri üzrə əsas turizm destinasiyaları bölgələri yerləşir ki, səfərlər də ən çox bu istiqamətlərdə təşkil olunur. Qurum rəsmisinin sözlərinə görə, pandemiyadan sonra daxili turizm əvvəlki rəqəmləri belə üstələyib. Xanlar Əlizadə, Rəhim Neymətoğlu, İTV Xəbər.